Konsertlerinizin çoxluğu doğrudan da nə vaxtı sizi tükəndirə bilər? Necə çox? İldə iki konsert veririk biz. İki dəfə konsert veririk. Söhbət onun sayından gedirsə, yox. Əksinə, yenə deyirəm ki, biz hər gün başqa cür oynayırıq. Gəlin etiraf eləyək ki, geridə qoyduğunuz illər sizin xarici görkəminizdə də çox dəyişiklik eləyib. Bax, burada demək olar ki, sənətdə saç saqqal ağartmısınız. 14 illər. Qoy o deyənlər, qoy tükənənlər ki, deyirlər ki, tükənirlər. Qoy onlar, heç olmasa bizim bu 14 illik əziyyətimizi görsən, 14 illik tükənsəydik, valla o qədər qruplar var ki, bir ilə parçalanırlar, istər pula görə mi, nəyə görə, şəxsi ambisiyalarına görə. Amma bizdə şükür Allah belə şeylər yoxdur. Bu dəfəki konsertdə kimləri parodiya eləyəcəksin? Aparıcılar da var parodiyada, veriliş də var, müğənni də var, müğənnilər sonra və belə deyə də bir də gündəlik həyatda olan obrazlar var, yəni gəlin qaynana mövzusu. Uzun izah olsun, yəni elə ilk növbədə o da həkimlə, uzi ilə əlaqədar bir səhnəci idi. Kişi dövsən? Yox, yenə... Gedərsən səni kişi eləyərlər, get suroklu yat, çıx əməlli başlı kişi kimi. Hə, surok nədir, qadangalın başına dönüm, türməyə getmək nədir? Mən türməyə getsəm, biyabırçılıq olar, ey. Biyabırçılıq bilsən harada olar? Yox. Biyabırçılıq olar ki, türmədə səndən soruşaqlar, hə, ay lofabı, nə üstə yatırsan, deyirsən, şey vurmuşam. Ona görə, cavan namus üstə yatırı, çakka! Heç olubmu özü-üzü parodiya eləyəsiz? Ha, onu biz efirə çıxarmıyoruz, biz onu ofisdə, qastrollarda, özümüz. Dost dairəsində eləyirik. Uğurlar sizə. İnşallah konsert günü görüşərik. Əminik ki, bu konsertinizdə yadda qalan və səsli küylü olacaq. Aa, səni görüm, qohur bassın. Qaşımağa dırnaqların olmasın belə. Az yaxşı, az yaxşı. Az görüm, sənin 5 oğlun olsun. 5-ini də evləndirəsən. Gəlinlərin də hamısı müqəddi olsun, az! Az görüm sən, görüm səni Samir Bağırovla quda olasa, gidin! Prodüser Tolik daha bir xeyriyə konsertində təşkilatçılıq elədi. Bu dəfə birgə çalışdığı Elton və Sevda ilə birlikdə yolunu qocalar evindən saldı. Onlar üçün həm oxudular, həm oynadılar, həm də indi görəcəyiz. 1 oktyabr Ahıllar Günü ərəfəsində Qocalar Evində prodüser Tarix Əliyevin təşkilatçılığı ilə Elton Hüseynəliyev və Sevda Yahyayeva konsert verdi. Bir neçə gündən sonra Ahıllar Günüdür. Bugün də bizim sevimli müğənnilərimiz gəliblər bizim yaşlı nəsli nümayəndələrin Ahıllar Günü münasibəti ilə təbrik etməyə. Nə demək olar? Mən istəyərdim ki, qocalar evi olmasın, bizim yaşlı nəsli nümayəndələri atılmasın. Əksəriyyətinin oğlu var, qızı var, ancaq buranı seçim ediblər. Qoy onlar öz evlərində yaşasınlar. Onlar rəhmətə gedəndə mənim üçün çox çətin olur. Onları mən oğulsuz qızsız dəfn edirəm. Sevda Yahyayeva oxumaqla yanaşı ahıllara xidmət də elədi. Yəni biz gəldik və yaxud başqa həmkarım gəldi. Biz hamımız bir məqsədə qulluq eləməliyik. Yəni böyüklərimizə hörmət eləməliyik. Ümumiyyətlə həm savabdır, həm diqqətdir. Çünki diqqət olmayınca sevgi də üzə çıxmır. Ona görə mən səslənirəm o övladlara ki, yəni burada atalar, anaları var, çəkinməsinlər. Yəni addım atmaq, bir addım atmaq gözəl bir şeydir. Yəni anatanı sevindirmək böyük bir savabdır. Gəlsinlər, biz də ara bir çalışırıq, düzdür, tez-tez gələ bilmirik. Amma etiraf edirəm ki, yəni tez-tez gəlmək lazımdır. Sənətçilər onlarla birgə həm oxudu, həm də rəqs elədilər. İnanın ki, doğrudan adam belə pis olur ki, elə burada valideynlər məsələn var ki, onların övladları da var, oğlanları da var, qızları da var. Amma onlar özləri öz əllərindən gətirib valideynlərini bura qoyub, ayıb olsun onlara. Necə məsəl üçün, şəxsən adam fikirləşəndə çox belə dəhşətə gəlir ki, sənin böyüdür əziyyətlə.
Düzdür, mən elə özüm valideyn deyiləm, amma ki, elə bir ki, valideyn kimi düşünürəm hər şeyi. Özün öz əllərindən uşaq gətirib öz anabı və yaxud da atanı qoyursam bura, mən onları başa düşə bilmirəm. Amma əsas odur ki, bu günləri konsert proqramını, onların ürəyini, qəlbini bir az da olsa sevindirə bildiksə, mən özümü bu barədə çox xoşbəxt hiss edirəm. Sənətçilərin gəlişi qocalar evinin sakinlərinə unudulmaz bir gün yaşatdı. Aktor Müşviqi də tezliklə filmlərin birində baş rolda görəcəksiniz. Aktor bu film haqqında ilk olaraq Elen Starlife-a danışdı. Müşviq Şahverdiyev iş başında. Aktor kinoya çəkilir. Onu çəkiliş məkanında görüntülədik. Filmin adı My Name is İntiqam. İlk dəfə olaraq Xəzər TV-də bunu deyirik. My Name is İntiqam. İntiqam da filmin baş qəhrəmanıdır. Nifsullah müəllim mənim atamdır. Nifsullah müəllimlə deməli biz düz 15 il bundan qabaq Lənkəran Dövlət Dram Teatrında işləmişik bir yerdə. Nifsullah müəllim hal-hazırda da Lənkəran Dövlət Dram Teatrında işləyir. Oradan dəvət eləmişik, mənim atamı oynayır. Müşviq, bugün kinonun hansı səhnəsi çəkilir? Təqdimata bənzədi. Elə bildiyi artıq film təqdimatıdır. Təqdimata oxşayır. Əslində, bugün burada təqdimatdır. Amma nə təqdimatıdır? Bugün filmin içində bir təqdimatdır. Bəli, bu filmin bugünləri sonuncu çəkilişidir bizim filmin. Çox sağ olun siz. Çox sağ olsun Xəzər TV, Xəzər TV-nin rəhbərliyi bizə dəstək olurlar. Sağ olun ki, gəlirsiniz, çəkirsiniz, cəmaatımız da görür ki, biz bu dəqiqə nə işlə məşğuluq. Çünki çöldə barədə çox sual verirlər ki, yayı nə iş görürsünüz, nə inirsiniz? Bütün yayı filmlə məşğul olmuş. 3 aydır ki, artıq bu filmin çəkilişləri gedir. Bəlkə tərəf müqabilinlə də bizi tanış eləyəsən. Tərəf müqabilində ilkin bizim bundan qabaq bir neçə layihələrdə biz tərəf müqabili olmuşuq. Burada da filmdə də tərəf müqabili. Ümumiyyətlə, mən bir şey deyim, bu filmdə mən baş rolu olaraq, necə deyim, bütün filmin 90 dəqiqənin bir 70 dəqiqəsi mən oynamıram. Adı baş roldur. Bir az da filmin ssenarisi haqqında danışaq. Bu film nədən bəhs eləyəcək? Deməli, Aysel ilə ilkin mənim dalımca kəndə gəlib mənə, indi biz inşallah balaca videolarda verəcəyik sizə. Mənim dalımca, yəni intiqamı gəlirlər şəhər, paytaxta dəvət edən adamlar. Yəni gəlirlər adı Sioma, bir də Nara. Nara gəlir, intiqamı dalacaq ki, intiqam bütün şəhər, respublika səndən danışır, sənin videondan danışır. Bu da deyir ki, ədəb. Bu işi kim bu çıxında, talışdığında da deyir, gedim buradan. Mən oturmuşam kətli öz qoyunlarımla, keçilərimlə məşqədən. Videoda çəkib atmışam var, onu da özdən nənəm çəkib atıb. Kinonun təqdimatı nə vaxt olacaq? İnşallah Allahın izni ilə, biz deyən yox, Allah deyən olsun, inşallah noyabrda, noyabrın 15-20-si arası inşallah biz Nizami Kino Teatrına inşallah bu filmin qala gecəsini keçirəcəyik. Uğurlar sizə, xeyirli düşərli olsun. Daha bir xanım sənətçimiz Niyaməddin Musayevin qapısını döydü. Səbəb isə onun mahnısını oxumaq istəyidir. Görəsən, xalq artisti xeyir dua verdi, yoxsa yox? Müğənni Vüsalə Rəcəbovadan örnək bir addım. Sənətçi Niyaməddin Musayevin Sevirdim ki, ey yar mahnısını oxumaq üçün xalq artistindən halallıq istədi. Hər yerdə də onun öz vicdanından gəlir ki, hüquqları pozmadan müəllifin onu qeyd eləmək. Elə adam var ki, ifa eləyir,
görürsen ki egoisti yaranır onda. Ondan sonra onun hüquqlarını pozur. O müellifi yaşatmır. O can deməklə canına nəsib görməz. Onsa xalq bilir bu nəğmələr kimindir, necə ifa olunub. Amma sən bir daha onu vurğulayanda bu sənin yüksək mədəniyyətindir. Bu sənin vicdanında onu qiymətləndirmək, onun hüququnu qorumaq. Get-gedə də sonra müəlliflərin adı çəkilmir, xalq ahınları kimi başqaları da mənimsəyir. Vüsalə xanım, Niyaməddin müəllimin repertuarında mahnıları çoxdur. Niyə görə məhz bu mahnını seçdiniz? Bu mahnını eşitdim. Ümumiyyətlə, mən özüm də, yəni, bilənlər bilir ki, şeirlər yazıram, bir kitabın ışıq üzü görüb. Mahnı o qədər gözəldi ki, mən ümumiyyətlə, yəni, boynuma alım ki, bunu mən hələ... Yəni, mənim göz yaşlarımı hələ elə insanlar var ki, görə bilməz heç ailəmin özündə də. Mən özüm çox güclü bir insan o barədə hesab edirəm. Amma mən bu mahnını nə göz yaşlarımı saxlayaraq dinləyə bilmirəm, nə oxuya bilmirəm. Hətta bu yaxında yəni, efirdə ilk olaraq ifa elədim mahnını və mən orada da ağlamaq tutdum. Mən bilmirəm nəyə görə. O demək deyil ki, mən oradakı olan sözləri yaşamışam. Yox, sadəcə olaraq bu mahnı məni öldürür də. Həqiqətən, Niyaməddin Musayev Azərbaycan musiqi aləmində məktəb yaradan sənətkarlardandır. Vüsalə xanım da uşaqlıqdan onun pərəstişkarı olub. Niyaməddin müəllim Azərbaycan musiqisində böyük bir məktəb yaradıb öz gəlişi ilə, öz səsi ilə, öz avazı ilə və bir çox müğənnilərimiz, populyar müğənnilərimiz də indi bu dəqiqə o məktəbin bəhrəsini görür, çörəyin yiyir. Bir tanə Evet, bilen adam bilir. Bilmeyen de necə diye ki bilir. O özü geri özün iddiam eləsin ki nədir. Mesela mənim çox lirik mahnılarım var, çox oynaq mahnılar var. Həm erşənliklərində elə nə qədər mahnılardır, hamısı bütün müğənnilər ifa eləyir. Həm müasir o diskoteka mahnılarıdır. Çox sağ olun ki, vurğuladınız. Vüsalə xanım, fürsət düşmüşkən, bəlkə Niyaməddin müəllimdən başqa mahnısının da halallığını istəyəsiniz. Niyaməddin müəllim, inşallah, yəni bizim söhbətimiz olub bu barədə, ritmik bir, yəni özü də bayaqları vurğuladı ki, ritmik bir nəğmə olacaq. Niyaməddin müəllim repertuarı o qədər genişdir, o qədər zəngindir. Həm də bilirsiniz, ümumiyyətlə, mən kiminsə haqqını yiyə bilmirəm. Bizim bəzi gənc müğənnilərimiz var ki, artıq Niyaməddin müəllimin mahnılarını bir çoxunu oxuyublar. İndi mən də götürüb onun üstündən oxusam, bu da düz çıxmaz, çünki o da bir əziyyət çəkib. Niyaməddin müəllim, görürük Vüsalə xanımın səsini bəyənirsiniz. Birgə duetiniz ola bilər? Mən özüm şəxsən istərdim ki, çünki onu qulaq astım, o səs diapazonu da genişdir, səsin özündə də kədər var. Amma mən Vüsalə xanıma deyəcəyim mahnı maraqlı mahnı. İnşallah deyə tutaq. Çox. O oynaq da olar, lirik də olar. Yeni bir bəstədir, heç oxunulmur bunlar. Mən ki səni sevirdim ey yar, nə üçün uydun özgə? Sən yar, nə üçün uydun özgə? Sən yar, sevmirdim ki qəlbimdə qəm, qəlbimdə qəm, gözümdə yaş, gözümdə yaş olasan ey ya. Niyaməddin müəllim inanırsa, bizə də bu duetin yaxşı alınacağına inanmaq düşər. Gözləyək, görək.